Realda siz, biz hal-hazırda Hatay'da tam mərkəzdəyik və görüntülərdən də gördüyünüz kimi dağıntıların ən çox olduğu ərazidəyik. Deyə bilərəm ki, burada salamat bina görmürəm, hələ ki bütün binalar dağılmış vəziyyətdədir. Dünən də xilas etmə əməliyyatları aparılırdı, ancaq bugün daha çox qüvvə sərf olunub bura. Türkiyə Prezidentinin köməkçisi Fuad Oktay'ın da qeyd elədiyi kimi bugün Hataya daha 1600 qüvvə cəlb olunub. Mən istəyirəm binaları göstərim sizə. Gördüyünüz kimi bütün Hatay ərazisi bu şəkildədir və irəli getsək əgər xilas etmə əməliyyatları biraz da irəlidədir. Bu binaların tam baş hissəsindən, əvvəlindən başlayaraq xilas etmə əməliyyatları davam edir. Biz irəlidə hal-hazırda sizə texnikaları göstəririk. Bəli. Burada gördüyünüz kimi hava soyuq olduğu üçün insanlar çöldə ocaq qalıyıblar və bir tərəfdən də xilas etmə əməliyyatları həyata keçirilir. Bu buldozerlər bugün Hataya daha çox gətirildi, çünki dağıntılar həddindən artıq çoxdur və təcili tibbi yardım avtomobilləri. Bəli, onların da sayı hesabı yoxdur. Sabahdan, səhər tezdənən etibarən təcili tibbi yardım avtomobilləri gəlməkdədir. İnşallah, ümid edək ki, daha çox insan xilas olacaq bu dağıntıların içərisindən. İrəlidə isə daha bir xilas etmə əməliyyatı var. İndi gecə olduğu üçün, qaranlıq olduğu üçün biz tam şəkildə sizə göstərə bilmirik. Ancaq binaların tam aşağı hissəsində xilas etmə əməliyyatları aparıla bilmir, çünki məlum məsələdir, bu binalar hər an uça bilər. Ona görə də texniki tərəfdən həm təhlükəsizliyin təmin olunması üçün, həm də digər məsələlərin həlli üçün yolu keçək, bəli, digər məsələlərin həlli üçün diqqətli olmaq lazımdır və hal-hazırda burada, bəli, növbəti xilas etmə əməliyyatını görürsünüz. Ümid eləyək ki, hal-hazırda bu göstərdiyimiz ərazidə insanların çıxarılması sağ şəkildə, ən az yaralı da olsa çıxarılması mümkün olacaqdır. Ərazidə səssizlik hazırda müşahidə olunur. Bu da o deməkdir ki, xilas etmə əməliyyatları nəticəsində burada sağ çıxarılma, kiminsə sağ qalma ehtimalı mövcuddur. O cümlədən qida təminatı çox önəmlidir. Bu ərazidə qida təminatı üçün həm burada çalışanların, həm də digər əhalinin qida təminatı üçün xüsusi bölmələr yaradılıb və bir daha onu qeyd edim ki, Hatay ərazisində bugündən etibarən elektrik təmin edilib bu ərazilər. Çünki dünən biz bu əraziyə gəlmişdik. Burada elektrik enerjisinin kəsildiyini müşahidə etmişdik. Ekiplər hazırda burada iş aparır və o cümlədən də çox ağır bir hava şəraitində çalışmalar davam edir. Mən sizə binanı göstərim. Bu bina çökmüş vəziyyətdədir. Çox güman ki, yaşayış binasıdır bu və bu şəkildə və irəlidə gördüyünüz bina əyri şəkildə dayanır. Çünki o binada çöküb, ümid eləyək ki, ümumiyyətlə o binada da yaşayanlar tərk ediblər binanı. Ancaq bir daha qeyd eləyək ki, dağıntılar altında çox sayda insanın qaldığını deyə bilərik. Bu təcili tibbi yardım avtomobillərinin səsindən də görə bilərik ki, yaralılar daşınır bu ərazidən. Yaralıların daşınması üçün xüsusi cərgə yaradılıb ki, təcili tibbi yardım avtomobillərinə mane olunmasın. Uzaqdan göstərək binaları, qaranlıq olduğu üçün bu ərazi tam da görünmür, ancaq gündüz vaxtı bu ərazidən biz keçərkən dəhşətə gəlmişdik. Sanki
xüsusi bir grafik proqramlar vasitəsilə həyata keçirilib bu binaların belə çökməsi gerçək deyilmiş kimi görsənir. Ancaq təəssüflə qeyd eləyək ki, bura Hataydır, Hatayın mərkəzi və xilas etmə əməliyyatları olduqca şiddətli, olduqca sürətli aparılır. Çünki burada saniyələrlə mübarizə aparılır. İnsanların sağ çıxarılması üçün burada zamanla yarışılır. Mülki avtomobillər görürsüz, onlar da burada yaşayan əhalidir. Şəhərin kənarında, binalardan uzaq bir şəkildə hər kəs öz avtomobilində gecələməyə çalışır. Çünki burada zəlzələ hələ də hiss edilməkdədir. Bəli, humanitar yardımlar dedik və gəlməkdədir Hataya. Türkiyənin dörd bir tərəfindən humanitar yardımlar gəlməkdədir. Bu növbəni görürsüz, qida növbəsində dayanıb insanlar və tam dərinlikdə görürsüz. Üç bina, bir bina daha da çökmüş vəziyyətdədir. Və o binalarda yaşayış binasıdır. Çox təəssüflə qeyd eləyək ki, yaşayış binasıdır və gecə saat 4-17 radələrində meydana gələn zəlzələ nəticəsində çox ailə üzvü, çox güman edilir ki, evdə olub həmin saatlarda. Ərazidə nəqliyyat problemi var, yanacaq problemi var və az öncə yanacaq alarkən biz gördük limitli şəkildə satılır yanacaqlar. Çünki buradakı yanacaq doldurma məntəqələri demək olar ki, sıradan çıxıb sadəcə 2 ədəd yanacaq doldurma məntəqəsi var. Bu yanacaq doldurma məntəqələri vasitəsilə burada avtomobillər yanacaqla təmin olunur. Uzaqdan buldozerləri görürük və ərazidə iş gedir. Bəli, hal-hazırda ora daxil olmaq qadağandır. Çünki zaman-zaman orada sükut elanı olunur. İçəridən hər hansısa bir səslər gələ bilər və o səslər eşidilməlidir. Kiminsə həyatı xilas ola bilər. İşıqlar quraşdırılıb burada. Qeyd edim ki, dünən Hatay ərazisi tamamilə zülmətə qərq olmuşdu. Ancaq bugün o texniki problemlər həll olundu. Bəli, bu binanı görürsünüz, yarı çökmüş vəziyyətdədir. Burada isə yerli əhali, bəli. Onlar dünən çox sərt bir hava şəraitində, yağışlı havada gecələdilər. Hələ də onlar öz evlərinin həndəvərində gözləyirlər. Çünki doğmaları, yaxınları, əzizləri bu binanın altında ola bilər. Bu və bunun kimi digər binaların. Gördüyünüz kimi birinci mərtəbədən əsər əlaməti yoxdur. Bina yerə doğru çökmüş vəziyyətdədir. Eyni ilə bu ərazidə olan digər binalar kimi. Səsləri eşidirsiniz, bəli, bu səslər o deməkdir ki, ərazidə çox ciddi xilas etmə işləri aparılır. Bəlkə də bu dəqiqələrdə kiminsə canı xilas ola bilər. Çox sürətlə keçir avtomobillər. Çünki hər an hər yerə çatdırmalıdırlar. Onlar insan canı xilas edirlər və ümid eləyək ki, Hatayda, maksimum sayda insanlar ən az yaralı şəkildə xilas olacaqlar. Bütün ölkənin, bütün dünyanın deyərdim duaları Türkiyədədir, zəlzələ bölgəsindədir. Avtomobillərdə gecələyən vətəndaşlar var. Onlar şəhərdən kənarda öz avtomobillərinə, ailələri ilə əyləşərək maksimum təhlükəsiz bir mövqə seçirlər. Bir daha qeyd edeyim, Hataydayıq, Hatay mərkəzində və bu şəkildə binaların, bir çox sayda binanın, hətta bu irəlidəki bina çökmək üzrədir. Bu ərazidən avtomobillərlə keçməyin özü belə təhlükəlidir. Ancaq xilas etmə əməliyyatları davam etdiyi üçün
bu riskler göz alınmalıdır. Çünkü dağıntılar altında çok sayıda insan var. O insanların hayatının belki de xilas olunması bu anlarda gerçekleşir. Biz onu bilmirik. Ümid edək ki, buradan çok sayıda insan xilas olacak ve biz o şad haberleri size ötürəcəyik. Hələlik Hatay'dan bu kadar. Növbəti bloklarımızda canlı yayımızla sizi buradaki vəziyyətdən xəbərdar edəcəyik.